İlahi, bu orucluğu bizə axırıncı orucluq qərar vermə. İlahi, bu gecə rəhmət gecəsində şəhidlərimizi yad edirik. Biz bu müharibədə şəhidlərin qanı hesabına ordumuzun gücü ilə qələbə çaldıq. İlahi, sən and verirəm İmam Hüseyn əleyhissalama, şəhidlər sərvərinin hörmətinə, şəhidlərimizi elə bu gecə İmam Hüseyn ağaya qonaq elə. Şəhidlərimizin müqəddəs ruhun bizə duaçı qərar ver. İlahi, qiyamətdə bizi onların o pak vücudunun qarşısında xəcalətli eləmə. İlahi, sən and verirəm şəhidlərimizin ehtiramına, onların ata-analarına, ailələrinə, həyat yoldaşlarına, balalarına səbir mərhəmət elə. İlahi, torpaqlarımızın azadlığı uğrunda canını sipər eləmiş qazilərimizi, ordumuzu ağla gələn, gəlməyən bəlalardan hifz elə. Yaralı əsgərlərimizə, zabitlərimizə, qazilərimizə şifayı acil mərhəmət elə. İlahi, sənin yanında ən şərafətli ölüm olan şəhadəti bütün arzusunda olanlara bizə qismət elə. İlahi, Azərbaycanımızın bayrağını dünyanın hər yerində uca elə. Bu torpağı, bu milləti, bu xalqı, bu dövləti ağla gələn, gəlməyən bəlalardan.